nəticələrlə bağlı matmayla keçirilən lisensiya konusunda reytinglər. Ona görə hamımızdan haqlı olmadan birinci növbədir, ikinci növbədir, orta nəticə verməkdir. Hər kəsin üstündə böyük bir məsuliyyət. Rusiyada deyim, çox qutluqda belə. Zəşik, kira, balıkçilik. Cəmal, cəmal. Çempionatı Evropa, bu üç panemirovat reyting. Na Markovski tuzi, olimpiski kvalifikasyon. Что это такое? В зависимости от того, атлет какое место займет, будет сходить, составлять рейтинг. Это новое изменение. Может быть, немножко мы не ожидали этого, но, к сожалению, вчера я получил какое-то сообщение. Поэтому каждый должен понимать свою ответственность. Как можно удачно выступить. Потому что в многих местах у нас выступают не первые номера. Но он должен не подводить своего товарища по команде, который будет выступать в марте. Так что поймите свою ответственность. Чем лучше мы выступим, тем лучше для нас будет рейтинговая ситуация. Давайте поставимся в стол, потом поговорим. Так, у нас, значит, на всем Вольников. Алиетичева, Пашалова, Ахран. Bir, Qarızadə İntiqam. Bundan başlayalım. Rəhəmzadə Əli, 65 kilo. Əli, davar, mövcud. Əli, bundan başlayalım. Mustafa Ağaseyn. Ağaseyn, sağ olsun. Olsun. Medal finali kaçtı, belə mayor gülündə. Hacı Murat, 74 kilo. Bundan 79, Həsanov Cabrayev. Tak. 86, Abakar. Abubakir, uzaq istəyir. Albarov, Aslanbek. Tak. Nurmagomed. Nuri. Cəmal Ətdin. Cəmal. Nəzəminin üçün olabilir. Roma keçək. Roma başlıq. 55 kilo Eldəniz. Medal gözləyir. Sən başqa medal eşmə lazım olmayan şey. Azarov Murad. Səndən də həm ki bizə gəlir. Talib. Uğurlar. Avropa çempionu kimi qayıtmaq lazım bu ölkə. Uğurlar Paslanlı. İslam. Salam abi, salam. Abi. Bu da bence çoktan da Avrupa şampiyonu olmuş. Tekrarlamak ayıp bir daha. Salam. Vay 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 vay. Qalmı qırmış mikro bu. Bir də hakem edir. Hər kəs öz məsuliyyətini başa düşür. Sizin arxanınızda dönədir. O olimpiya çəkilərindən, xüsusən olimpiya çəkilərindən güləşən bizim idmançı var. Sizin arxanınızda birinci nömrələr var, dünya çempionları. Çox əfsuslar olsun ki, bizim Nur Sultan'da müəyyən lisensiyalar alınmadı.
Bana göre ki, Mart'ta biz əsas lisensiyalarından hamısını alıp vətənə dönürüz. Və sizə də bu günləri böyük bir eşit, çünki həmən şəkildə Olimpiya çəkilərində siz ölkəni təmsil edirsiniz. Ona görə məsuliyyətinizi başa düşdür. Hamza uğurlar, inşallah dünyada çıxırın, inşallah uğurlar da yaxşı nəticələrlə qayda edəcək. Uğurlar. Gəlin.